Süleyman Rüstem kim adam, Semet Vurgun kim adam? Bunlar 10 illerle yetişipler. Azerbaycan tarihi bunların tarihidir, bunların hayatıdır. Azarlar vuruşunda yüreğin parçalansa, koparıp mısın annen? Tərcüməçi ictimai xadim Süleyman Rüstəm poeziyasından, onun yaracılıq fəaliyyətindən bugün könül dünyamızda əlbəttə ki söhbət açılacaq. Sənin canına mən ne canım, sənə qurban bu Süleyman deməyəm. Adi Dəmirçi oğlundan Azərbaycan parlamentinin sədrinə qədər şərəfli bir yol keçdi. Həyatım, varlığım hər zaman, hər zaman vətəndir, vətəndir. Vətəndir, vətəndir.